Şu andaki şartlar... Türkiye Prezidenti Recep Tayyip Erdoğan ile Rusiyalı həmkarı Vladimir Putin arasında telefon danışığı olub. Söhbət zamanı Ukrayna ile bağlı aktual meseleler müzakirə olunub. Recep Tayyip Erdoğan Ukraynada ateşkəsin vacibliyini vurguluyub. O regionda humanitar vəziyyətin yaxşılaşdırılmasına da çağrış edib. Eyni zamanda iki ölkə liderleri Rusiya ile Ukrayna arasında növbəti danışıqların yerinin İstanbul olması barədə razılığa gəliblər. Danışıqların martın 28-dən 30-una qədər keçirilməsi planlaşdırılır. Silni narode, naşı silni Ukrayna, sogodni toy den. Ukraynanın Rusiya Federasiyası ilə danışıqlarda prioritetləri dəyişməz olaraq qalır. Suverenlik, ərazi bütövlüyü və təhlükəsizlik zəmanətləri. Müvafiq açıqlama ilə Ukrayna prezidenti Volodymyr Zelenski növbəti video müraciətində çıxış edib. Говорити правду, коли журналісти вже готувались до публікації. Qarşıda danışıqların yeni mərhələsidir, çünki biz sülh axtarırıq, real olaraq gedişmədən. Mənə verilən məlumata görə artıq Türkiyədə əyani görüş üçün imkan və ehtiyac var. Bu pis deyil. Nəticəyə baxırıq. Bizim prioritetlərimiz məlumdur. Ukraynanın suverenliyi və ərazi bütövlüyü şübhə doğurmur. Effektiv təhlükəsizlik zəmanəti dövlətimiz üçün vacibdir. Məqsədimiz də aydındır. Ukraynada sülh və normal həyatın təzyiqlə bərpası. Xavər Əliyeva, İlkin Cəlilzadə, ASTV Xəbər.